Aybazım, Aybazım, kurban olurum. Ben bir ailecat imkanlı adam değilim. Artıq günlərdir ki, koronavirus səbəbindən ölkədə vəziyyət ağırdır və gün keçdikcə də ağırlaşır. Vətəndaşlar pis gün üçün yastıq altında saxladıqları son pullarını belə xərcləyirlər. Çox təəssüf ki, vətəndaşlarımız artıq yardım üstündə belə əlbəyaxa davaya çıxırlar. Öz çapında yardım paylayan xeyirxalq insanları isə qınayıb tənqid edirlər ki, yardım payı düşən 10 nəfərdən niyə məhz biri o deyil. Kamil Zeynallı da qınananlardan biridir. Etdiyi onlarca yardıma baxmayaraq. Xanım, biz gəlin siz də verilişdə göz yaşları tökün ki, gəlsinlər siz də çəksinlər. Bir nəfər sağ olsun, onun vasitəsilə elə. Allah kömək, vallahi mən əlimdə olsa, hamınıza nə lazımdır? Baxın, mən də sən kim Azərbaycan qadınam, niyə baxmırsınız? Çıxın gedin aydın. Mən də getim çəkinə. Xanım, get, göz yaşını tök, səni də çəksinlər. Bir dənə söz deyim, bir dənə söz deyim. Videoda, videoda çəkirsən. Kanal 13, Kanal 13-dən gəlir. Kanal 13 bunu yayımlayar inşallah. Orada bir imkanlı qardaşlar, xeyirxalq qardaşlar çıxar ortaya, gəlib kömək edənlər. Elədir, mən də indi çıxardı inşallah. Mənim gedim sizə çıxaracağım. Sizə yazdıracağım. Sizə yazdıracağım. Mənim minlər, yüz minlər adamdır. Mən baxmıram ona. Yox, mən baxmıram ona. Mən baxmıram. Mən arvad tərəfə əyilməyəm. Mən kişidir, hə? Mən yox, deyirəm, mən qorxum. Aybazım, Aybazım, qurban olun. Mən bir ailəcəlik imkanlı adam deyil ama. Mənim maşına mənim ehtiyacım var. Ümmət məlim, əyləşim. Mən olmamışam. Yardaş bilmirəm, hamısının da imkanı var. Prosto mənim yanıma kim gəlir, hər dəfə onun qabağını kəsib deyirlər ki, bizə də yardım edin. Eybi yoxdur, mənim kimi siz də olarsınız. Bütün Azərbaycan xalqı gəlib sizə də kömək eləyər. Kamil müəllim gətirdi bu yardımı, Allah canını sağ eləsin. Hörmətli vətəndaşlar, kanalımızı izləyən, bizə gün ərzində yüzlərlə mesaj yazıb yardım istəyən tamaşaçılar, icazənizlə sizə bir şey xatırladaq. Sizə bu cür yardımları müğənnilər, idmançılar, jurnalistlər etməməlidir. Seçki dönəmində gəlib sizdən səs istəyib, yüz cür vəd verib əlinizi, ayağınızı öpən deputatlar, rayon icra başçıları etməlidir. Seçki dönəmində Sabunçu rayonunun deputatı Qabil Salahzadə necə qapınızı döyüb sizdən səs istəyibsə, zəhmət çəkib indi də tək-tək hər birinizlə maraqlanmalıdır. Hörmətli Sabunçu rayon icra başçısı Adil Vəliyev, bu dediklərim sizə də aiddir. Bir evin tikintisi üçün vətəndaşlardan aldığınız 3000-5000 manatı özünüzə yox, elə bu kasıb vətəndaşlara xərcləsəniz, inanın ki, kasıblamazsınız. Siz bir cəhd elin, bəlkə sizin də ölənlərinizə elə bu kasıb cəmaat rəhmət oxuyar. Ona elədi, eləmiş onu, qardaş, ona elədi. Ona verildi, hər şey verildi. Ondan xahiş edirəm, biraz sakit olun. İdmançı dostlarımızdır, bizim Azərbaycan Kickbox Federasiyasının idmançılarıdır. Həmçi Daxili İşlər Nazirliyinin idman cəmiyyətinin idmançı üzvləridir. Gəliblər bu günlərin bizdən əhaliyə dəstək olaq, millətimizə dəstək olaq. Burada əskər anaları var, bizdə cəbhə bölgəsində bizim keşiyimizdə dururlar, vətənimizi qoruyurlar. Biz də onların valideynlərinin qayğısında və keşiyində durmağa hazırıq. O bizim vətən borcumuzdur ki, biz bugün hər bir Azərbaycan vətəndaşına xidmət edirik. Kampaniya başlatmışıq idmançılar olaraq. Heç nə, inşallah ki, bütün bu ac qalan uşaqlara inşallah yardımcı olarıq. Əlimizdən nə gəlir, köməkli eləyirik. Bacardığımız imkan olduq bu qədər. İndi ki, heç kim də inciməsin, yəni bəzi adamlar var, inci ilkin kimi çatmadı. Yəni, hamısını nəzər almışıq, siyahı ilə gəlir, hamısını bir dəfəyə bir günə də eləmək olmur. Təbii. Ona görə də inşallah ki, biz də istəyirik ki, hamısına yardım olur, inşallah da olacaq. Sizə də təşəkkür edirik kanalını çəkir. Gəlirsiniz, göz qabağında. Allah sizi var eləsin, sizi izləyirəm. Bugünə qədər, bugünlərim, tək bugünlərim 40-50 ailəyə çatdırmışıq. Zabrat, Ramanı, hər yerə biz gedirik. Yəni, baxıb, ailələrə. Sırf kimə ki, ehtiyac var, yəni onlara. Bəli, əlbəttə ki, yəni elədir. Burası imkanlardır, onlar da bir dəfə giyir, ha? Fizikimi il nəsirdir.
Bir dənə pul var. Yaşamaq gözəldir, xeyriyyə fondu adından gəlir bunlar hamısı. Hər kəs kimə kömək edibsə, Allah onun sizinlə razı olsun. Allah razı olsun hamınıza. Götürün, burada tam malı heç nə yox. İnşallah davamı da gələr. Gəlmirsən. Əfsanlar. Sayını bilmirəm, o çox. 4-5 ildir bu zəhər. Koronavirus hadisəsi başlayandan sonra, bu virus başlayandan sonra 100-dən çox ailəyə kömək etdi insanlara. Yaxşı, xeyriyyəsi insanlar, mənim kimi adi insanlar, kimin nə imkanı çatır, kimin nə gücü çatır. Ad varım ki burada yaxşı oğlanlar köməyə. Biri qayt gətirir, biri un gətirir, biri pul gətirir, hamısı yığılıb eləcə imkansız ailələrə yardım edir. Biraz olsun, bunu götürərsən. Əsas odur. Bunu elə sizin xeyriyyə səbəbinizdən rəbəkə kömək olur. Ayrısı var izah.